Salam, əziz uşaqlar. Biz artıq sizinlə quşların xordallar tipinə aid olub, ayrı cinsiyyətli heyvan olması haqqında danışmışıq. Quşların erkəkləri ayrı, dişiləri ayrıdır. Erkəklərdə çoxalmaya xidmət edən bir cüt toxumluq olur. Dişilərdə isə tək bir sol yumurtalıq olur və mayalanma daxilidir. Quş yumurta qoymaqla çoxalır. Gəlin əvvəlcə yumurtanın quruluşunu yadımıza salaq. Sizin hamınız yumurta ilə tanışsınız. Yumurta, quşlarda yumurta xaricdən bərk qabıqla əhatə olunmuşdur. Bu, kirəc qabıqdır. Üzərinə diqqətlə baxsaq, xırdı məsamələr görünür. Bu, havanın daxilə keçməsində mühüm rol oynayır. Lakin bərk qabığın altında isə qabıqaltı pərdə yerləşir. Qabıqaltı pərdə iki qatdır və o yumurtanın küt hissəsində bir-birindən ayrılaraq hava kamerasına əmələ gətirir. Cücə ilk dəfə çıxanda əvvəlcə bu kameradakı havanı ağciyərlərinə qəbul edir. Ondan sonra isə yumurtanı deşib çıxır. Pərdənin altında yumurta ağı yerləşir. Yumurta ağı zülal maddəsindən ibarətdir və onun tən ortasında yumurta sarısı yerləşir. Əsl yumurta hüceyrə elə yumurtanın sarısıdır. Sadəcə olaraq bu hüceyrənin çoxlu ehtiyat qida maddələri var ki, bunu elə yumurta sarısı adlandırırlar. Sarının üzərinə diqqətlə baxdıqda orada ağımtıl xüsusi bir hissə görürük. Buna rüşeym diski deyilir. Məhz cücə buradan inkişafa başlayır. Yumurta sarısının hər iki tərəfində ciyə adlandırılan bir hissə olur. Ciyələr yumurta sarısını yumurtanın ön və arxa tərəflərinə birləşdirərək onun həmişə ortada qalmasına kömək edir. Biz yumurtanı əlimizdə nə qədər fırlatsaq da, yenə də sındırdıqda həmin rüşeym diski üstə qalır. Bunun da böyük əhəmiyyəti var. Quş kürt yatdıqda, yəni yumurtanı isidib bala çıxartmaq istədikdə, o yaxşı qızır və beləliklə də rüşeymin inkişafı çox aktiv şəkildə gedir. Yumurtadan çıxan cücələrin inkişaf tipinə görə quşları iki qrupa ayrılırlar. Ətcə balalı quşlar və cücə balalı quşlar. Cücə balalı quşlara biz toyuğu, dəvə quşunun şəkildə gördüyünüz toyuqları, qazları, ördəkləri misal göstərə bilərik. Əslində, belə quşlar qədim quşlar hesab olunurlar. Yəni, cücə balalı quşlar daha qədimdirlər. Və onlardan çıxan cücələr sərbəst gəzə bilirlər, üzəri embrion lələklə örtülü olur, gözləri açıq olur, qulaq dəlikləri də açıq olur və aktiv fəaliyyət göstərərək özləri yemlənə bilirlər. Lakin onların böyüməsi bir qədər uzun çəkir. Cücə balalı quşları isə sərçələri, sarı köynəkləri, məsələn burada sərçəyə oxşayan kiçik bir quş göstərilmişdir. Bunları misal göstərə bilərik. Onlar yumurtadan çıxdıqda üzərlərində embrion lələ örtüyü olmur. Bundan başqa gözləri qapalı olur, qulaq dəlikləri qapalı olur. Onlar sərbəst olaraq yuvadan çıxmağı bacarmırlar. Amma bu quşlara nəsil qayğısı hədsiz dərəcədə yüksəkdir. Valideynlər, xüsusilə də dişi quş, dəfələrlə yuvaya gəlib girərək onları yemləyir. Ona görə də bunlar daha tez inkişaf edirlər. Məsələn, qartalın ətcə balası çox tez, 2 ay müddətində artıq böyüyüb ana quşa çata bilir. Yəni, ona görə də ətcə balalılar daha tez böyüyürlər. Quşlar yumurtanı qoyduqdan sonra üzərində kürt yatırlar. Adətən quşlar yumurtanı tək-tək qoyurlar. Bu da əhəmiyyətlidir. Əgər birdən-birə onların bədənində bir neçə yumurta inkişaf etsəydi, onda quşun çəkisi ağır olardı. Bu isə uçmağı çətinləşdirərdi. Ona görə də quşlar adətən günə ən çoxu bir yumurta qoymaqla çoxalırlar. Yumurtanın üzərində kürt yatırlar. Adətən bunu dişi quşlar eləyir. Amma bəzi quş növlərində, erkək quşda yumurtaların üzərində kürt yataraq onları qızdırır. Müəyyən müddətdən sonra onlar böyüyürlər və üst dimdiklərin üzərindəki xüsusi çıxıntının köməyi ilə əvvəlcə, bayaq dediyimiz kimi, hava kamerasını deşib havanı udurlar, sonra isə yumurtanın qabığını çatladaraq
onun içərisindən çıxırlar. Quşlar təbiətdə olduqca geniş yayılıblar. İstiqanlı olduqları üçün onlar hər şəraitdə yaşamağı bacarırlar. Lakin quşlar həm də bir yerdən başqa yerə miqrasiya edirlər. Buna onların yer dəyişməsi deyilir. Yer dəyişməyə görə quşları üç qrupa ayrılırlar. Oturaq quşlar, köçəri quşlar və uçub gedən quşlar. Oturaq quşlar o quşlardır ki, onlar yemlənəndə də, qışda da, yazda da, çox alanda da demək olar ki, yaşadıqları yeri tərk etmirlər. Məsələn, çöl göyərçini, dam sərçəsi, bunlar hamısı oturaq quşlara aid edilə bilər. Lakin köçəri quşlar isə yuvalama yerlərinə yazda gəlirlər və daha sonra tam dəqiq marşrutları olmasa da, daimi yerləri olmasa da, onlar qida bol olan yerləri axtarıb tapırlar. Lakin uçub gedən quşlar var ki, onlar başqa ölkələrə tam dəqiq marşrut üzrə xüsusi əraziləri seçərək uçurlar. Orada qidalanırlar, lakin çoxalmaq üçün yenə də əvvəlki yerlərinə qayıdırlar. Beləliklə də quşlar öz həyatlarını mövsümə uyğun olaraq qururlar. Quşları qorumaq vacibdir. Onlar təbiətin gözəl heyvanlarıdır. Beləliklə də siz öz biliklərinizi dərsin sonundakı tapşırıqları yerinə yetirməklə yoxlaya bilərsiniz. Sağ olun, gələn görüşlərə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu məhlullardır. Uşaqlar, səhər-səhər şirin çay içirsiniz. Şəkəri çayınıza tökəndə nə baş verir? Əlbəttə ki, deyəcəksiniz ki, şəkər çayın içərisində həll olur. Bəli, şəkər çayın içərisində həll olur, görünməz olur və homogen qarışıq alınır. Uşaqlar, bir və ya bir neçə maddə hissəciklərinin başqa maddə hissəcikləri arasında yayılması prosesinə həll olma deyilir. Həll olma həm fiziki, həm də kimyəvi prosesdir. Yəni, həll olan maddə həllici içərisində paylanırsa, yayılırsa, bu fiziki prosesdir. Fizikadan difuziya haqqında öyrənmişsiniz. Lakin bəzi maddələri suda həll etdikdə ya istiləşmə baş verir, ya soyuma baş verir. Bax, bu hadisələrin olması, maddəni suda həll edərkən rəngin dəyişməsi, bunlar onu göstərir ki, burada həm də kimyəvi hadisə baş verir. Ona görə biz həll olma haqqında deyirik ki, həll olma həm fiziki, həm də kimyəvi prosesdir. Həll olan və həll edicidən ibarət olan bir cinsli sistemə məhlul deyilir. Bax, biraz əvvəl dediyimiz şəkər həll olan maddədir, su həll edicidir, lakin alınan bir cinsli qarışıq o məhlul adlanır. Uşaqlar, məhlullar maye, qaz və bərk ola bilir. Təbiət sularının hamısında çoxlu miqdarda maddələr həll olur. Ona görə də göllərin, çayların, dənizlərin suyu hamısı maye məhluluna aiddir. Hava bilirsiniz ki, qazlar qarışığıdır. Havada azot, oksigen, karbon qazı, təsirsiz qazlar var. Ona görə də hava qaz məhlullara aiddir. Bərk məhlullara çuğun, poladı misal göstərmək olar. Görürsünüz, bax, bu qazan çuğundan düzəldilibdir. Çuğunun tərkibində dəmirdə həll olmuş çoxlu başqa metal və qeyri-metallar olur. 1 litr suda həll olmasına görə maddələr 3 yerə bölünür. 1 litr suda 10 qramdan çox maddə həll olursa, bu yaxşı həll olandır. 1 litr suda 0-dən 1-dən 10 qrama qədər maddə həll olursa, bu az həll olandır. Lakin 1 litr suda 0-dən 1-dən az maddə həll olursa, bu praktiki həll olmayan maddədir. Bəzi maddələrin gəlin suda həll olma qabiliyyətinə baxaq. 20 dərəcə selsidə 1 litr suda xörək duzu, tərkibi natrium xloriddir, 359 qram həll olur. Şəkər 1 litr suda 2040 qram həll olur. Görürsünüz ki, bunlar yaxşı həll olandır. Biz biraz əvvəl dedik ki, 1 litr suda 10 qramdan çox həll olan yaxşı həll olandır. Görürsünüz mü, bunlar dəfələrlə çox miqdarda həll olur. 1 litr suda sönmüş əhəng 1,6 qram həll olur.
1 litre suda təbii gips 2,6 gram həll olur. Bunlar az həll olan maddələrə aiddir. Gümüş 1 klorid 1 litre suda 0,1-də 2 gram həll olur. Barium sulfat 1 litre suda 0,1-də 3 gram həll olur. Bunlar praktiki olaraq həll olmayan maddələrə aiddir. Əksər duzların suda həll olması endotermik proses olduğundan temperatur artdıqca həll olma artır. Nə deməkdir endotermik proses? Uşaqlar duzları suda həll etdikdə bu zaman soyuma baş verir. Əslində, maddələrin suda həll olması 3 mərhələ ilə gedir. Birinci mərhələdə su maddəsinin təsiri ilə, yəni həll edicinin təsiri ilə kristal qəfəs dağılır. Kristal qəfəsin dağılması endotermik prosesdir. Lakin su molekullarının ayrılan hissəciklərlə birləşməsi bu hidratlaşma adlanır. Bu proses eksotermik prosesdir. Əgər birinci mərhələdə kristal qəfəs dağılarkən udulan istiliş ikinci mərhələdə hidratlaşma zamanı ayrılan istilişdən çox olarsa, belə həll olma soyuma ilə müşahidə olunur. Ona görə də buna endotermik həll olma deyilir. Bax, əksər duzlar da suda həll olduqda bu cür soyuma baş verir. Buna endotermik həll olma deyilir. Baxın, burada duzların temperaturdan asılı olaraq həll olma cədvəli verilmişdir. Buradakı rəqəmlər 100 qram suda həll olmaya görə götürülür. Gəlin müqayisə eləyək. Bax, natrium xlorid sizin tanıdığınız xörək duzudur. Natrium xlorid 20 dərəcə selsidə 100 qram suda hardasa bir 35 qrama qədər həll olur. Lakin 90 dərəcə suda 100 qram suda 40 qram natrium xlorid həll olur. Elə də kalium nitrata baxaq. Bax, kalium nitrat gördüyünüz kimi 20 dərəcə selsidə 100 qram suda 30 qram həll olur. Lakin 40 dərəcə selsidə 100 qram suda 60 qrama yaxın kalium nitrat həll olur. Qazların suda həll olması eksotermik proses olduğundan, yəni qazlar suda həll olduqda istilik ayrılır. Ona görə temperatur artdıqca həll olma azalır. Məsələn, siz qazlı suları götürüb qızdırsanız nə baş verər? Təbiidir ki, orada həll olan qazlar uçub gedəcəkdir. Ona görə də həll olma temperatur artdıqca azalmağa başlayır. Və fikir verin, deyək ki, oksigenin həll olmasına baxaq. 10 dərəcə selsidə hardasa, uşaqlar bu mola görə götürülübdür, hardasa 1,8 mola qədər oksigen həll olur. Və yaxud götürsək 40 dərəcə selsidə 1 mola qədər oksigen həll olur. Deməli, temperatur artdıqca qazların suda həll olması azalır. Uşaqlar, qış aylarında balıqlar həmişə suyun dərinliklərində daha çox olur. Çünki hava soyuqdur, oksigen dərinliklərdə də olur. Ona görə balıqlar tənəffüs edə bilirlər. Lakin yay aylarında günəşin təsiri ilə oksigen buxarlanır. Ona görə suda onun miqdarı dərinliklərdə az olur. Ona görə də həmişə yay aylarında balıqlar suyun üzündə daha çox olur, çünki hava oksigeni ilə tənəffüs etmək istəyirlər. Maye maddələrin, bərk maddələrin suda həll olması zamanı sistemin həzmi o qədər də çox dəyişmir, yəni nəzərə çarpacaq dərəcədə dəyişmir. Lakin qazların suda həll olması zamanı həzm azalır, ona görə də təzyiqin artması həll olmanı çoxaldır. Gəlin baxaq. Mineral suların tərkibində adətən karbon qazı olur. Karbon qazı təzyiqlə suda həll edilir. Ona görə də siz mineral suların ağzını açanda görürsünüz ki, şiddətlə qaz qabarcıqları çıxmağa başlayır. Bu nə deməkdir? Yəni, ağız açanda təzyiq artıq, bunlar təzyiqlə həll olub, qapağı açanda o artıq çıxmağa başlayır. Baxın bura. 10, deməli təzyiq, deməli 10 olarsa, onda həll olma 1 litrdə hardasa 152 qrama qədər olur. Lakin təzyiq 30-a bərabər olarsa, 30 megapaskal olarsa, onda hardasa bu 158 qrama qədər həll olma olur. Görürsünüz ki, təzyiqin artması qazları məhluda sıxır, ona görə də həll olma çoxalır. Gəlin bir neçə çalışmaya baxaq uşaqlar. Birinci çalışma.
Hansı maddelerin həll olması təzyiqdən asılı deyil. Bilirsiniz ki, bərk maddelerin həll olmasına təzyiq təsir göstermir. Təzyiq əsasən qaz maddələrə təsir göstərir. Ona görə də birinci maddə xörək tuzudur, dördüncü kalium nitrat tuzudur, beşinci də natrium karbonat tuzudur. Bax, bu maddələrin həll olmasına təzyiq təsir etməyəcək. Çalışma 2. Hansı maddələrin suda həll olması eksotermikdir? Biraz əvvəl dedik ki, qazların, sonra sulfat turşusu, ümumiyyətlə turşuların, qələvlərin suda həll olması eksotermik prosesdir. Burada karbon qazı qazdır, sonra natrium hidroksid qələvidir, sulfat turşusu da turşudur. İkinci, üçüncü, beşinci maddələr suda həll olarsa proses eksotermik olar. Amma şəkərin suda həll olması, uşaqlar, endotermik prosesdir. Məsələn, siz səhər çayınıza şəkər tökəndə, əvvəl çay istidir, amma şəkəri tökəndən sonra bir qədər soyduğunu yəqin ki, hiss eləmişsiniz. Dərsimiz bu qədər uşaqlar. Mövzunun sonundakı çalışmaları çalışın, həll edin. Sağ olun, təşəkkür edirəm. Hey dear friends, I'm really so glad to welcome you today in my lesson. Our today's lesson from Unit 9, The World of Talent, and Lesson 1, Talent Contests. What's Talent Contest? Talent Contest is an event in which people, young people especially, can reveal their inner skill, inner ability. Now let's read our text and try to analyze them together, try to analyze it together. A talent contest is an event in which participants perform arts of singing, dancing, playing an instrument, poetry, comedy, or other activities. In a contest, participants may be motivated to perform for a reward or prize or some kind. Yes, during this contest, just giving prize will be motivation. It can be the way of motivating the young people. Since the late 1980s, talent shows have become a notable reality of television, such as Pop Star, Academy, Dancing with the Stars, Rising Star. By the way, you know that here in our country also there are too many contests, and they also reveal many skillful young people for our stages. Now, talent show can be seen as a way to help youth. Such programs are created in order to prevent youth from the possibilities of entering lives of crime, in order to prevent them doing going to bad habits and doing bad things. Next section is our vocabulary section. Let's go on and to analyze our new words that we have already faced in our text or will be we are going to face during our task. Now, fascinating, extremely interesting and attractive as a part of speech, it's an adjective. Ingenious, also adjective, very clever, original and inventive, dear. Craft, an activity involving a special skill in making things by hand. Craft is a noun. Eternity, infinite or unending time, it's also noun. Achievement, a thing done successfully with effort, skill or courage. Achievement also a noun. I want you to make up sentences at home by yourself and also try to use these words in your speech in order to enlarge your speech, in order to make it fluent. Now, our next task from page number 125, exercise number 2, this task from your book, and I want you to analyze this task together. As you remember, you have already learned about who, that, which, and let me remind it to you, and I want to mention that who is used just with human beings, which used with lifeless things, and what about that can be used in both situations, in both positions, and that is why let's pay attention to our task. I have already filled the gaps, I make it easier for you, but I want you all to, again, to try to renew your knowledge. Anyone can be famous for 15 seconds, but some people remain famous forever. Leonardo da Vinci
was creative by nature has been rightly called a man for eternity. Here is given a gap, but I filled it and I put there who or that. You know, Leonardo da Vinci is human being, that's why we should use who and as well as that. The next sentence, Leonardo da Vinci was an Italian artist, scientist, engineer and writer. He was also a genius in all the sciences and arts of his time. He spent all his life observing things and testing them scientifically in his laboratory. Da Vinci was a man, again gap, reached the highest peaks of human achievement. Here is given gap and I filled it and now here is talking about Da Vinci, and Da Vinci is a man, is human being, that's why we put who or that. Both of them can be used. Okay, his discoveries, again gap, were circulation of the blood, the design of a flying craft, an ingenious war machine, etc., have fascinated thousands of people. What are we going to put here? Of course, which or either as well as that. Why? Because discoveries is lifeless things. That is why we should use which or that. Now the next task from page number 125, exercise number 4. Fill in the gaps with the given words and expressions thinking logically. Okay, here is given the words and also the dialogue. I'm going to read for you the dialogue and analyze it together, and please help me for filling in the gap. I need your help really. Now the words favorite, natural, talented, sing and dance, funny, nickname, I think, can entertain. First will be, what's your opinion of the Spice Girl Liz? The second, I think they are great. I like their style. So which word we put there? I think. And they entertain people and they are talented. They sing and dance very well. My favorite is Mel. She's so fit and natural. Please pay attention to our gaps. Now check with your answers. If you have made any mistake, please correct them with me during the lesson. Now the next, which of them do you like best, Mike? And Mike's answer, Emma, she's the funniest member of the group. Yes, Mike's preference is Emma. Emma is one of the members in the group. So, Kate's, but my favorite is Victoria. I like her nickname, Posh Spice. So, Victoria's nickname was Posh. Posh means stylish. Okay, now we are going to our grammar section, my dear friends. You know that there are some suffixes that forms noun, so they are called noun forming suffixes. And what is suffix? Suffix goes at the end of a word and changes the meaning. Now pay attention to our suffixes. Here is given just three of them, and I want you to learn these suffixes and also make up words and try to find these words from the vocabulary and write it to my email. ERORIST. Teacher is a person who teaches, and the process of teaching is to teach. From the verb teach, we form the noun teacher. Read, it's a process of reading, and reader is a person who reads. Creator, create, the process of creating. Creator, a person who creates something. For example, I'm creating my YouTube channel or something like that. Visitor, visit, is a process of visiting somewhere. Visitor is a person who visits that place. Okay, dear friends, now we are going to finish our lesson. We have learned about suffixes, our today's words, and also we have done two exercises, and I want you to continue it at home by yourself. Again, try to do it by yourself, and if you have any question, write to my email. I will give answer with great pleasure. And now I want to say goodbye, take care, follow your hygiene rules, and always be healthy, and always smile, always love this life, because it's so valuable gift given to us. I love you, take care, bye bye.
Dəyərli yetincilər, hər birinizi salamlayıram. Ümid edirəm ki, dərslərimizi davamlı izləyir və dərslərinizdən geri qalmışsınız. Bugünkü mövzumuz əhalinin yerləşməsidir. Bilirik ki, yer kürəsinin əhalisi günü-gündən artmaqdadır. Hazırda dünya əhalisi 7 milyard nəfərdən çoxdur. Əhali yer səthində qeyri-bərabər paylanmışdır. İnsanlar qurunun kiçik bir hissəsində məskunlaşmışdır. Sizə kitabda verilən xəritəyə nəzər yetirsəz, görərsiniz ki, əhalinin yer üzərində paylanması qeyri-bərabərdir. Təbii şəraiti yaşayış üçün əlverişli olan yerlərdə insanlar sıx, əlverişsiz olan yerlərdə isə insanlar seyrək məskunlaşmışdır. Və bu xəritədən görürük ki, Şimali Amerikanın şimal hissəsi, Avrasiyanın şimalı, Avstraliyanın səhralıq hissələri, Afrikanın böyük səhra ərazisi, Cənubi Amerikada keçilməz meşələr olan Amazon meşələri ətrafında insanlar seyrək, Asiyanın cənub-şərqi, şərqi və cənubu, Qərbi Avropa, Avropa regionu, Kaliforniya yarımadası və s. hissələrdə insanlar sıx şəkildə məskunlaşmışdı. Gəlin, sıxlıq anlayışını nəzərdən keçirək. Əhalinin sıxlığı hər kvadrat kilometrə düşən insan sayına görə hesablanır. Əhalinin sıxlığı əhalinin sayı bölünsün ərazinin sahəsi düsturu ilə müəyyən edilir. Sıxlıq anlayışını necə başa düşək, uşaqlar? Tutaq ki, bir otaqda 10 nəfərik və bu otağa bir 50 nəfər də gəlir. Bu otaqda artıq ərazi eyni qalıb, insan sayı çoxaldığına görə otaqda sıxlıq yaranır. Sıxlıq anlayışı əhalinin sayı çoxaldıqca sıxlığın kəmiyyəti də çoxalır. Əhalinin sıxlığı bu amillərdən asılıdır. Təbii amil, iqtisadi amil və tarixi amil. Gəlin, bu amilləri nəzərdən keçirək. İlk növbədə əhalinin sıxlığı asılıdır təbii amillərdən. Təbii amillərə relyef, dəniz, göl və çay sahillərinə yaxınlıq, torpaq bitki örtüyü aid edilir. Relyef xüsusiyyətlərinə görə dağlıq və düzən olaraq ərazilər fərqlənir. Dağlıq ərazilərdə kəskin meyillilik, təbii şəraitin əlverişsiz olması, burada əhalinin seyrək, düzən ərazilərdə isə daha sıx məskunlaşmasına səbəb olur. Dəniz, göl və çay sahillərində də insanların məskunlaşması sıx şəkildədir. Belə ki, hələ qədim dövrlərdən Nil çayının deltasında, Mesopotamiya ovalığından axan Dəclə-Fərat çayları ətrafında insanlar sıx şəkildə məskunlaşmışdır. Hazırda da dəniz, göl və çay sahillərində torpaq bitki örtüyünün əlverişli olduğu hissələrdə insanlar daha sıx şəkildə məskunlaşır. Əhalinin yerləşməsinin ikinci amili iqtisadi amillərdir. İqtisadi amillərə sənaye müəssisələrinin yerləşməsi, faydalı qazıntıların çıxarılması və turizm sektoru aid edilir. Belə ki, faydalı qazıntıların çox olduğu yerlərdə insanlar daha çox gəlir əldə etmək üçün həmən yerlərə meyilli edirlər. İqtisadi amillərinə görə məskunlaşan regionlara Qərbi Avropa, Karib dənizi sahilləri, Şərqi Asiyanı misal çəkə bilərik. Əhalinin məskunlaşmasının digər amili tarixi amildir. Əhalinin məskunlaşması tarixi amillərdən də asılıdır. Belə ki, tarixi amillərə ərazinin inkişaf tarixi, qədim ticarət yollarının keçməsi, hərbi yürüşlər aid edilir. Cənubi Amerika, Afrika, Avstraliyanın əhalisinin əsasən sahil boyunda məskunlaşması tarixi amillərlə əlaqədardır. Dərsin sonunda verilən tapşırıqlardan birinə sizinlə birlikdə nəzər yetirək. Öyrəndiklərinizi tətbiq edin də əhalinin yerləşməsinin sıx və seyrək olduğunu fərqləndirməliyik. Bizə verilən ərazilərdən seyrək məskunlaşan əraziləri Skandinaviya yarımadası, Orta Sibir yaylası, Ərəbistan yarımadası, Qrinlandiya adası, Amazon ovalığı kimi qeyd etməliyik. Əhalinin sıx yerləşdiyi regionlara isə Hindistan yarımadası, Böyük Britaniya adası, Mesopotamiya ovalığı, Böyük Çin düzənliyi və Kaliforniya yarımadasına aid etməliyik. Digər tapşırıqları da əməl etməklə uşaqlar biliklərinizi daha da genişləndirə bilərsiniz. Evdə qalsaq da təhsildən geri qalmayaq. Özünüzə yaxşı baxın, sağ olun.
Salam əziz dostlar, bugün yenə sizinlə bərabər informatika dərsində görüşürük. Bugünkü mövzumuzla tanış olmamışdan qabaq, gəlin görək keçən həftə biz nə keçmişdik. Keçən həftə keçilən mövzuları təkrarlayaq. Gəlin təkrar üçün belə bir məsələyə baxaq. 6-dan böyük olan elementlərin sayını necə öyrənə bilərik? Uzun belə bir siyahı verilibdir. A siyahısı və A siyahısının elementləri göstərilmişdir. Göründüyü kimi, A siyahısı bir neçə elementdən ibarətdir. Dostlarınız bizə nə təklif edir? Onları saymaq lazımdır. Doğrudan da bu siyahıdakı elementləri saymaq lazımdır. Və daha sonra isə elementin qiymətini yoxlamaq lazımdır. Elementin qiymətini 6 ədədi ilə necə müqayisə edə bilərik? Biz burada məhz müqayisədən istifadə edəcəyik. Gəlin baxaq və proqram kodu yazılıb. Lakin proqram kodunda səhv var. Gəlin bərabər səhvimizi tapaq. Görürük ki, burada A siyahısının elementləri verilib və say dəyişəni yaradılıb. Say dəyişəninin sıfır qiyməti mənimsədilib. Biz bilirik ki, adətən hesablamaları başlayarkən mütləq sıfırdan başlamaq lazımdır. Başlayırıq və funksiyamızın, proqramımızın davamına. For, i, in, range, 36. Burada biz keçən həftədən də bilirik ki, 36 nəyi göstərir? 36, 36-cı indeksə kimi olan elementlər üzərində prosesin aparılacağını göstərir. Və bizə nədir? If, əgər A siyahısının ikinci indeksi 6-dan böyük olana kimi sayın üzərinə bir vahid gəlmək lazımdır. Deməli, biz belə bir uzun siyahın içində 6-dan böyük olan elementləri tapmaq üçün hər dəfə sayı başlanğıc olaraq 0 qəbul edirik və daha sonra proqramın gedişinə uyğun olaraq hesablama nəticəsində sayın üzərinə bir vahid əlavə edirik. Lakin proqram niyəsə səhv göstərir? Gəlin baxaq, bizim səhvimiz burada nə ola bilər? Bizim səhvimiz say dəyişənini yuxarıda, ikinci sətirdə elan etmişik, lakin if-dən sonra, yəni dövrün daxilində biz say dəyişənini qeyd etməmişik, yəni say dəyişənini elan etməmişik. Gəlin doğru versiyaya baxaq. Doğru versiyada artıq say dəyişəninə mənimsədirik say plus 1. Yəni, hər dəfə proqram çalışdıqca A siyahısındakı hər hansısa bir ikinci element 6-dan böyük olarsa, say dəyişənin üzərinə bir vahid əlavə olunur. Və nəticə olaraq biz tapırıq ki, A siyahımızda 18 sayda 6-dan böyük element var. Deməli, biz proqram kodunu tərtib eləyə bildik. Daha sonra, internet mağazada texnikaya təyin edilən qiymətlər göstərilibdir. Məlum məsələdir, qiymətlər A siyahısında verilib və A siyahısındakı qiymətlər bir-birindən vergül ayrılan elementlər demək olar. Baxırıq burada bizə nə təklif olunur? Siyahıda 4-dən kiçik olan bütün məhsulları almaq üçün nə qədər pul lazımdır? Deməli, A siyahısında verilən qiymətlər məhsulların qiymətləridir. Bizə lazım olan siyahıda 4-dən kiçik ədədlərin toplanılmasıdır. Alış-veriş üçün lazım olan məbləği dəftərdə, vərəqdə qeyd edin. Siz yəqin ki, bu tapşırığa baxanda mexaniki olaraq tapşırığı həll eləyə bilərsiniz. Çünki siyahı o qədər də uzun siyahı deyil və siyahıda daha böyük, daha çox sayda element olarsa, o zaman siyahının elementlərini hesablamaq bir qədər çətinlik törədəcək bizə. Deməli, biz bugün yeni mövzu olaraq siyahın elementlərinin cəmini keçəcəyik. Biz dərsimizin məqsədi qiymətləri təyin olunmuş elementlərin cəmini hesablamağa öyrənməkdən ibarət olacaq. Gəlin, yeni mövzumuzu məsələ üzərində öyrənək. Proqram 4-dən kiçik olan elementlərin cəmini hesablamalıdır və yenə də bizə hər hansı bir A siyahısı verilib. Uşaqlar, mən bir məsələni qeyd edeyim. Hər dəfə biz A siyahısı istifadə edirik ki, bu demək deyil ki, hər dəfə siyahlar mütləq A ilə göstərilməlidir. Siz siyahını istənilən formada adlandıra bilərsiniz.
A siyahısı, B siyahısı, siyahını istənilən formada adlandırmaq mümkündür. Yəni, siyahının adı dəyişəndir. Siyahıda 22 element var. Əgər şərt doğrudursa, dəyişən cəmi artırmalıdır. Daha sonra gəlib blok sxem quraq məsələyə uyğun. Blok sxemə əsasən biz baxdıq ki, bayaqları bizim A siyahımızda 22 sayda element verilib. Və biz blok sxemin ümumi görünüşünə baxsaq, görərik ki, bu dövr alqoritmdir. Hətta hansı dövr alqoritmdir? Bəli, sayğaclı dövr alqoritmdir. Ona görə ki, məhz burada təkrarların sayı müəyyəndir. Biz bilirik ki, müqayisəni 22 element üzərində aparacaq və 22 dəfə təkrardan sonra, 22 dəfə müqayisədən sonra nəhayət proqram sona çatacaq. Siyahının elementləri qeyd olunub, başlanğac olaraq SS0 qiyməti verilib, yəni hələ ki, toplama əməli olmadığına görə biz hələ ki, cəmi sıfırla qeyd edirik. Daha sonra sayğaclı dövrün içərisində verilib, 22 dəfə təkrarla, nəyi 22 dəfə təkrarlasın? A siyahısının, inci elementinin 4 ilə müqayisəsini 22 dəfə təkrarlasın. Və nə baş verəcək? A siyahısının hər hansısa bir inci indeksli elementi 4-dən kiçik olarsa, o zaman biz cəmin üzərinə həmin elementi gəlirik. Və bu proses 22 dəfə təkrarlanır. 22 dəfə bu prosesi təkrarladıqdan sonra proqramımız sona çatır. Gəlin, proqram koduna nəzər salaq. Həqiqətən, biz blok sxem şəkildə verilmiş alqoritmi proqrama çevirdikdə, real olaraq cavabın 25 alındığını görə bilərik. Siyahın elementlərinin üzərində toplama əməlini daha da dərinləşdirmək üçün gəlin belə bir məsələyə baxaq. Mağaza 5 indeksindən böyük olan məhsulların qiymətini dəyişdi. Onların ümumi sayını necə öyrənə bilərik? Bizə siyahı verilib də, A siyahısı. Və bizə nə deyir? 5 indeksindən böyük olan elementlər. 5 indeksindən böyük olan o deməkdir ki, biz 6-cı indeksdən başlamalıyıq yoxlamağa. Gəlin, baxaq. Siyahı uyğun olaraq yenə proqramda göstərilib. S dəyişəni 0 kimi qəbul olunub başlanğıcı olaraq və bizə nə verir? For i in range 22. Təbii ki, biz ötən dərslərimizdə də eyni zamanda bu mövzumuzun əvvəlində də niyə məhz 22 göstərildiyini bir daha qeyd etdik. If, əgər, i, yəni hər hansısa bir indeks 5-dən böyükdürsə, o zaman biz S-in üzərinə həmin indeksdə yerləşən elementi gəlməliyik və daha sonra isə S dəyişənini çap etməliyik. Uşaqlar, beləliklə biz bugün sizinlə siyahının elementlərini necə toplamaq lazım olduğunu öyrəndik. Sizin üzərinizə düşən isə platformaya daxil olaraq tapşırıqlarınızı yerinə yetirməkdir. Hər birinizə uğur arzu edirəm. Gələn növbəti dərsimizdə görüşərik.